Hörmətli izləyicilər, Azərbaycan prezidenti bir daha bəyan elədi ki, Bakı heç bir ölkə ilə, heç bir beynəlxalq təşkilatla Qarabağdan danışmayacaq. Qarabağ münaqişəsi həll olunub, bu bizim ərazimizdir. Hər tərəfindən tanınır və bizim daxili işimizdir. Bunu da İlham Əliyev net şəkildə bildirib. Məsələ sözsüz ki, ilk növbədə ölkəmizə qarşı ifritə siyasətini davam etdirən Rusiyaya ünvanlanıb. Qarabağ anklavında bir ovuz erməni separatçısı ilə əl-ələ verib, dövlətçilik oyunu oynayan, suverenliyimiz və ərazi bütövlüyümüz əleyhinə 100 hoqqadan çıxan şimal qonşumuza, sülh müqaviləsinə israrla status bəndi soxuşturmaq istəyən Kremlə Paxtının sərt etirazlarına rəğmən, bülletenlərində 2 ildir həyassızcasına saxta erməni toponimlərindən, Dalıq Qarabağ, Qarabağ ordusu ifadələrindən istifadə edilən Rusiyanın Müdafiə Nazirliyinə Dövlət Başçısının bu xəbərdarlığı, Rusiya Xarici İşlər Nazirliyinin xüsusi nümayəndəsi İgor Xovayevin ölkəmizə səfərindən cəmi 1 gün sonra yətdəsadüf eləməsi də diqqət çəkir. Dəmir ehtimal böyükdür ki, Rus diplomat bu dəfə Bakıda status söhbəti eləyib. Amma Əbəs yerə belə oyunları keçməz. Əgər Moskvada xəyal eləyirlər ki, Azərbaycan dövlətinin altına 1923-cü ildəki kimi yenə müxtariyyət bombazı qoya biləcəklər, yanılırlar. Azərbaycan artıq Azərbaycan SSR-i, hansısa müttəfiq respublika deyil ki, Kremlin direktivləri ilə oturubdura. BMT-nin digər beynəlxalq və regional təşkilatların, o cırada düş dövlətləri təşkilatının üzü olan, özünə güvəni, güc-qüdrəti olan müstəqil dövlətdir. Bölğənin açar ölkəsidir. Nəhayət, qardaş Türkiyənin hərbi strateji müttəfiqliyə malik, onunla ət dırnaq qədər yaxın doğma ölkədir. Düzdür, Qarabağda müvəqqəti də olsa bizim razılığımızla Rusiya hərbi kontingenti yerləşib. O da uzağı 2025-ci ilədək. Təşəkkür edirik müvəqqəti. Yəni Moskva unutmasın ki, bu heç də Gümrüdəki kimi Rusiya hərbi bazası deyil. Azərbaycanda Rusiya hərbi bazası yoxdur. Sonuncu rus bazası Qəbələyə SRS idi ki, o da 2012-ci ildə çıxarıldı. Özü də Putin-in dörəmində. Odur ki, müddət bitəndə razılığımız olmazsa, rus sülh məramələri də şərə külələrinə götürüb geri dönməli olacaqlar. Hər cəiz istisna deyil, Cona qədər Kremlin Azərbaycan qarşı hansısa məkilli oyun qursun. Məsələn, dünən belə bir fikirlər ağlıma gəldi ki, əgər Azərbaycan anklavda anti-terror əməliyyatına başlasa, Rusiya orada 1-2 hərbiçisini qəsdən qurban verə və bu bəhanə ilə Qarabağa ordu yeridə bilər. Təbii ki, razımızdə əbədi qalmaq üçün Moskva heç bir quru sərhədi olmayan Qarabağda bu boyda riskə gedərmi? Hər şey qırağa Kremlində bəyamşuşa bəyanatını oxumayıblar. Bu, Putinin öz imzasını unudduğu 22 fevral Moskva bəyannaməsi deyil, şüsha bəyannaməsidir. Türkiyəsə Rusiyadan fərqli olaraq tarix boyu öz öhdəliyinə, imzasına sadiq qalan ciddi dövlətdir. O ki, ola Azərbaycanla bağlı götürdüyü və parlamentində ratifikasiya edəli öhdəliyə Osmanlı Türkiyəsi 1918-ci ildə özünün ağır durumunda belə bizə qardaş köməyi göstəribsə, indiki qat-qat güclü -qat vəziyyətində tərəddüdsüz bunu eləyəcək. Azərbaycanın xoğulan qarşısında Türkiyəni görəcək və əl kisinə Geri gəlmişlər İlham Əliyev çıxışında Türkiyənin ordusu, bizim ordumuz, bizim ordumuz Türkiyənin ordusu da ifadəsini də işlətdi. Əlaya ismarışdı və yenə öncəliyi ilə Ukrayna bataqlığında çabalayan və hələ uzun müddət orada qalacaq Rusiyaya ünvanlıdır. Mənim Moskva barmaqla sayılan tərəfdaşlarından olan Azərbaycan və Türkiyənin ona qarşı ikinci cəbhə açılmasını arzulayır. Azərcan üçün göydən düşmə olardı. Biz hələ növbə dövləti, qardaş Pakistanın, İsrailin, lap elə Qərb'in özünün bizə dərhal işə düşəcəyi hərbi və başqa dəstəyini demirik. Bu ki, Rusiya üçün tam vələqət olar və imperiyanın sonunu təzələşdirər. Ümrüki Kremildə bütün bunları hesablaya bilən başlar yoxdur. Odur ki, məsləhətdir, Rusiya Qarabağda özünü ağıllı və sakit aparsın, qaşınmasın. Həsəblərimizlə oynamasın, ərazi bütövlüyümüzə və suverenliyimiz əleyhinə şirkin planlar qurmasın. Donbas, Kırım ssenarilərinin Qarabağda daşınmasına ehtiyaclar göstərməsin. Nəhayət, olan-qalan tərəfdarlaşdırını küstürməsin. Qarabağ sizə cürbə-cür eksperimentlər aparmaq üçün poligon deyil cənablar. Qarabağ, nə Donbas və Kırım, nə də Abxaziya yaxud Cənovəsi idi. Yoldaş SSRi sevdalısı Putin və nida işarəsi Dəyərliz izləyicilərim, Mifiq Arxağın təzə dövlət naziri Kremlin adamı Erməni Aliqay Xruben Vardanyan deyib ki, ya 900 gün ərzində biz təhlükəsizlik məsələsini həll eləyəcəyik və bir yol tapacağıq ki, Arxaqda insanlar özlərini tənha və tərk edilmiş hiss etməsinlər, öz gələcəklərini burada görsünlər, ya da dünya ermənilliyinin əsas dayaqlarından birini itirəcəyik. Arxasında Rusiyanın durduğu Aliqax Dəraduz ardınca sadə Ermənliləri Azərbaycanla qarşı daha da qızışdıraraq deyib. Bizim indiki müharibəmiz vətən müharibəsidir. İrəvanda kimi və nə izləyirsiniz? Nəyə müzakirə edirsiniz? Bilmirəm. Amma bizdə vətən müharibəsi gedir. Ya bunu alnəcəksiz, ya da anlamayacaqsınız. 115 min Erməni Ermənistan vətəndaşları, diasporçular, artıqlar təhlükədədir və biz öz biganəliyimizlə bunu ən böyük təhlükəyə çeviririk. Bunu vurğulamaq istəyirəm bəlkə də çox emosionalam amma indiki böhranlı durumda dürüst olmağımızı, bir-birimizin gözünün içinə baxmağımızı və birbaşa danışmağımızı istəyirəm. Bizim yalan söyləməyə haqqımız yoxdur. Hər şeyi öz adı ilə çağırmalıyıq. Bizdə böhran yaşanır. Vardanyan 900 gün rəqəmini əlbəttə ki, boşuna demir. Bununla Rusiya sülh məramlı qüvvələrinin mandatının bitəcəyi 2025-ci ilin 10 noyabrına 6 ay qalmış, Bakının verəcəyi imtina qərarına dəy olan tarixi nəzərdə tutur. Kapitulyasiya sənədində yazılıb ki, 6 ay qalmış tərəflərdən biri razı olmasa, sülh məramlılar 6 ay sonra Qarabağı tərk edəcək. Bu mənada Ruben Vardanyan 900 gün xofu, məyusluq, qarışıq, isteriqazı tamamilə anlaşlandı. Hər necə olmasa Sebraci olları ətrafında həlqə yavaş-yavaş da olsa permanent şəkildə daralır. Üstəgəl rəsmi Vaci Kremlin tutası Qarabağlı olmayan vardan yanla heç bir danışıq aparmayacağını, 2025-ci ildən sonra Rusiya sülh məramlarının mandatının uzadılmayacağını aydın anunsunu verib. Odur ki, Ruben həm qorxur, həm də öz aləmində guya Bakını qorxudur. Bizə yenə əlci yatır, aşağığın vətən müharibəsindən dəm vurur. Qarafraq Pıra nəşri Moskvaya gedəcək Vardanyanın yeni komanda formalaşdırmağa başladığını iddia eləyib. Beləcə məlum olur ki, Vardanyan Qarağəva xarizdən kadrları gətirməyi də planlaşdırır. Bu isə Bakının onsuz da dolmaqda olan səbir kasasını daşıra bilər dəlilərəm artıq adi hal olub. KTTMT-nin hər iclasında Ermənistan baş naziri Azərbaycanın məsələsini qaldırır. Birləşmiş Ermənistanın təhlükəsizliyi ilə ciddi maraqlanmamaqda iqtiram edir, amma hər dəfədə rədd cavab alır və təşkilat üzvləri tərəfindən tamamilə etinarsız qarşılanır. Bu dəfə də belə olub. Əvvəlcə onu deyək ki, bu günlərdə KTTMT-nin Ermənistanda keçirilən sammitinə rəhbərlik İlavandan Astanaya keçdi və ümid eləmək olar ki, bundan sonra Nikol Bacinyanın sərsəm bəyanatları biraz azalacaq, amma Ermənistan baş nazir bu dəfədə Zədəldən vermədi və özünün sərsəm ittihamlarını yenidən dilə gətirdi. Ümumiyyətlə götürdükdə isə İrvan Maskvadan həmişə Qafqazdakı maraqlarını Ermənistanın maraqlarına təabət etməyi tələb edib, amma bu günə qədər buna nail olmayıb, hər dəfə rədd cavab alıb, çünki Rusiya böyük dövlətdir və onun Cənubi Qafqazda özəl maraqları var. Dağlı Qarabağ ondan ötrə özünün regiondakı maraqlarını təmin etmək üçün rəşahatlardan biridir. Maskva böyük məmnuniyyətlə Dağlı Qarabağı özəlləşdirərdi və vaxtaşırı belə istəyən ahamətləri də sezilir. Bunu neçə illər bundan əvvəl Gürcüstanın prezidenti Miğrəl Saakashvili BMT-dəki çıxışında da demişdi. Amma bu heç də onun kəşfi değildi. 30 il ərzində bunu sezmək üçün elə bir dərin ağıl tərəb olunmurdu. Rusiya daimdarlıq Qarabağ Azərbaycanla Ermənistan arasında almaya çevirib. Onu daimcə Bakıya, cəh də İrəvana tərəf uzadır. Amma indi proses həll edici məqama gəlib çıxıb. Avropa al diplomatlar və siyasətçilər bir məsələdə haqlıdırlar ki, Ukraynıda bataqlığa düşən Rusiya hazırda daha çox öz sülm məramlarından Qara Qabağda qalma müddətinin necə artırılması haqqında düşünür və heç də yaxın müddətdə Dağlı Qara Qabağ məsələsinin həll olunmasını istəmir. Bu son günlərin hadisələri eləcə də Sotsidəki son görüş Moskvadan Dağlı Qara Qabağa göndərilən kadrlər göstərdi. Hazırda iribaşa çağımaq üzrədir. Böyük evdəki son görüşdə daha bir görüşün noyabr ayında olacağı deyilirdi. Ayın başa çatmasına cəmi bir neçə gün qalıb və hələ də ümid edilir ki, görüş baş tutacaq, amma bu xüsuslərə ki konkret bir söz deyilmir.